Ən vacib olan tərəf təmizləməyə istifadə etdiyimiz vasitədir. Çünki orada biz məsələn ən çox reklamlar məsələn vurğuladığı o pastanın tərkibindəki minerallar və yaxud da onun içindəki ingredientlər, bunlar onların rolu, yəni həqiqətən də 5-10% keçmir. Çünki biz adi belə qidalanmamızla dişlərin tərkibini dəyişməyimiz çox çətinlik təşkil edirsə, yəni o pasta necə nüfuz edə bilər, yəni o dərəcədə. Yəni 3-4 dəqiqə ərzində ora gəlib gedə bilən bir vasitə. Yalnız həssaslığa qarşı, yəni həssas dişlər olanda həqiqətən də o hidroksiapatit və yaxud da onun pastanın tərkibində olan, diş məhsulunun tərkibində olan ingredientlər həssas dişlərə müəyyən yardımçı vasitə rolunu oynaya bilirlər. Amma yalnız həssaslıq olan hallarda. Bir də qoruyucu üçün. Məsələn, diş pastalarında biz sadəcə çox ucuz məcunlardan istifadə eləməməliyik. Yəni bilmədiyimiz məcunlardan ki, onların tərkibində məsələn çox köpüklənən pastalar əslində çox da yaxşı demək deyil. Nə qədər minerallar, nə qədər tərkibində ingredient çox deyil pastanın, bir o qədər yaxşıdır. Yəni əlavə müəyyən vasitələr var. Mən onları çox saya bilməyəcəm. Vaxt çox ayıra bilməyəcəm ona. Yəni onların bəzi, yəni sadəcə mən deyim ki, insanlara sadəcə diş məcununa çox böyük əhəmiyyət verməyin. Ən vacib düzgün fırçanızı seçin və ən vacibi düzgün vaxt ayırın.